Her vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz məktəblilər. Həndəsənin əsas anlayışları, birinci hissə test topusu, səhifə 157 və sualların izahına başlayaq. Hər sual tipindən bir dənə göstərirəm uşaqlar və siz də bu mövzunu mütləq və mütləq çalışmalısınız. Belə, ilin əvvəlində keçsəniz də, ilin sonunda da mütləq ehtiyac var. İndi uşaqlar, birinci suala baxaq. Hansı təklif doğru deyil? Birinci, mən sualı ekrana yerləşdirməmişəm. Oxuyuram uşaqlar, fikrimi sizə tam çatdıracağım, narahat olmayın. Birinci sualda C bəndi doğru deyil, niyə? Orada yazılıb ki, eyni bir düz xəttə perpendikular olan iki düz xətt kəsişir. Eyni bir düz xəttə. Dən düz xətt çəkək, deyək ki, A düz xəttdir və ona perpendikular iki düz xətt çəkirəm uşaqlar, diqqət edin. Deyək ki, biri X, biri Y və bu düz xəttlər gördüyünüz kimi A düz xəttinə perpendikulardırlar, amma kəsişmirlər, mütləq onlar paraleldir, o yəni görünür. Amma topluda yazılıb ki, kəsişir, xeyir, kəsişmir, onlar paraleldirlər. İki və üçüncü suallar da təklifdə uşaqlar və düşünürəm ki, onlar da asandı. Gən dördüncü suala baxaq. AB parçası 5 bərabər hissəyə bölünmüşdür. Yəni, topluda o çəkilib, təsvir olunub şəkil. Belə hərflər qoyulub. 5 bərabər hissəyə bölünür və MB böl AN nisbəti tələb olunur. MB uşaqlar, yəni M hərfindən B hərfinə qədər məsafə gördüyünüz kimi 4 vahiddən ibarətdir. Baxın uşaqlar, 4 vahiddən ibarətdir. Bax, 1, 2, 3, 4. Ona görə biz burada MB-ni 4 yazırıq, amma AN, yəni A hərfindən N hərfinə qədər isə, baxın, 2 hissədir. 1, 2. 2 hissədir. Ona görə 4 böl 2 bərabərdir. 2 alırıq cavabı. 5-ci sualda eynən elədi. 6-cı suala gəlin baxaq. Uzunluğu 39 cm olan düz xətt parçası 3 bərabər hissəyə bölünüb. Baxın uşaqlar, bir dənə parça çəkirik və onu 3 bərabər hissəyə bölürük. Belə. Və onun uzunluğu 39 cm-dir. Bu şəkildə qeyd eləyirəm üzərində. Və parça 3 bərabər hissəyə bölünüb. Hər hissə təbii ki 13 cm-dir, 39 böl 3 və kənar hissələrin orta nöqtələr arasındakı məsafə tələb olunur. Yəni bunun ortasından bunun ortasına qədər. Yəni birinci hissə ilə üçüncü hissənin ortaları arasındakı məsafə tələb olunur. Uşaqlar, belə baxanda burada tənasüblə də yanaşmaq olar. Yəni 3 hissə 39-dursa, 2 hissə nə qədərdir? Niyə 2 hissə? Çünki onun tələb elədiyi hissə, yəni birinci və üçüncü hissələrin orta nöqtələr arasındakı məsafə 2 vahid parçadan ibarətdir. Niyə? Çünki uşaqlar, baxın, bir tam hissə, burada, bunlar da yarı-yarı, ona görə 2 dənə yarı, 1 dənə tam hissədir. Yəni elə də yanaşmaq olar. X bərabərdir 26, amma başqa cürə də yanaşmaq olar. Məsələn, 39 böl 3 hissələrdən biri 13-dür. İndi uşaqlar elə yazır 13-dür. Və uşaq burada 13 qoyur, burada 13 qoyur və burada 13 qoyur. Və sonra suala belə daxil olur. Məsələn, birinci hissə ilə ortasından, üçüncü hissə ortasına qədər. Deyir ki, bura 6, 10-da 5-dir. 13 bölü 2. Belə danışır, yəni uşaqlar. Burada 13 bölü 2, 6, 10-da 5, 6, 10-da 5. Və sonra göstərir ki, x bərabərdir. 6, 10-da 5, üstə gəl 13, üstə gəl 6, 10-da 5. Yəni uşaqlar belə izah edir. O da olur. 7-ci sualda eynən elədi uşaqlar. 8-ci suala gəlin baxaq. Düz xətt üzərində A, B, C, D, Y nöqtələri verilmişdir və alınmış şüaların sayı tələb olunur. Uşaqlar, mən sizə xatırladım şüaların sayı düsturunu. Yəni, mən mütləq sualı izah edəndə qaydası varsa, yanında qaydasını da yazıram. N vur 2, burada şüaların sayı düsturudur. Yəni, düz xətt üzərində qeyd olunan nöqtələrin sayını göstərir N burada. İndi 8-ci sualda 5 dənə nöqtə qeyd olunub. Bax, A, B, C, D, Y. 5 dənə hərif var. Bu demək ki, N-nın yerinə 5 qoyuruq. 5 vur 2, cavab 10 olur. Burada şüaların sayı. Amma 9-cu sualda parçaların sayı tələb olunur. Mən onu da uşaqlar izah edirəm. A, B, C, D, Y.
Burada da gördüyünüz gibi 5 nokta var ama parçaların sayı düsturunu uşağı var ki hiç düstursuz yazır klasik ama noktaların sayı çok olsa biraz deyilə vaxt olur ki hə, düstur da lazım olur. Burada parçaların sayı düsturu n vurulsun n minus 1 böl 2'dir. Hə, bunu her bir məktəbli tanıyır ve burada bu qaydada n'in yerine 5 koyuruq çünkü burada n noktaların sayını gösterir. Burada 1, 2, 3, 4 ve 5 nokta var gördüğünüz gibi. Ve n'ın yerine 5 koyuyoruz ve 20 bölü 2 10 alınır. 10 11. sual eyni tipdeler uşaqlar. Gəlin 11. suala baxaq ve çok maraqlıdır. Burada şəkil qurmaq lazımdır. Baxın, mən sualı oxuya icra edirəm. Yəni, diqqətli olun. Deyir, AB parçası çəkdim de AB parçası. Deyir, M nöqtəsi AB parçasının orta nöqtəsidir. Yəni, onun ortasında bir də M hərfi yazdım. C hərfi M ilə B arasında yerləşir. Yəni, buralarda bir C hərfi qoydum. Bir də bunlar verilib. Verilənləri yazıram. AC bərabərdir. A, BC bərabərdir. B ve MC'ni tapın tələb olunur. Değerli izleyiciler, baxın A'dan C'ye kadar A'dır, B'dan C'ye kadar B'dir. O zaman A'dan B'ye kadar ne kadar olmuş olur uşaqlar? A işte gel B olmuş olur. M ise A ile B'nin ortasındadır diye, aynen B'nin ortasındadır diye. Elə bil A plus B böl 2 onlara düşür. Belə. Ve onu yazdıqdan sonra MC tələb olunur. MC bərabərdir. Sualı tapırıq. Sualı tapmaq üçün uşaqlar, belə deyim, MB'dən biz, baxın, MB'dən biz çıxırıq BC'ni. Əgər biz MB'dən BC'ni çıxsaq, MC kalmış olur. MB'ni biz artık tapmışıq. MB gördüyünüz gibi A plus B bölü 2'dir. Ama BC B'dir. Ona göre biz bu cevaptır. Yani A plus B bölü 2 çıx B. Sonra 2'nin orta məxrəc götürüb A minus B bölü 2 cevabını alırıq. Baxın, elə bir bak buradan bura A plus B bölü 2'dir. Bu hissə B'dir. Ona görə mən MC'ni tapmaq üçün A plus B bölü 2'dən B'ni çıxdım. Düşünürüm ki, aydındır. Ve 12, 13, eyni tipdir. Gəlin 13. suala baxaq. Uzunluğu 35 cm olan AB parçası üzerinde C nöqtəsi qeyd olunmuşdur. Bir dənə AB parçası çəkirik ve üzerinde C nöqtəsi qeyd edirik. Belə. Deyilir ki, AC parçasının uzunluğu CB'den 6 dəfə böyükdür CB'nin uzunluğundan. CB'nin uzunluğunu uşaqlar X kabul edir. AC'nin uzunluğu həmin vaxtda 6X olur. 6 dəfə böyükdür dediyinə görə. Ama ümumi parça 35 cm'dir. Ona görə biz tənlik qururuq. 6X üstü gəl X bərabərdir 35. 7X bərabərdir 35. Və X bərabərdir 5. 35 bölü 7. X bərabərdir 5 alırıq. Ve orada CB parçasının uzunluğu tələb olunur. CB ise 5 cm'dir. Çünkü o X ile işarelenib gördüğünüz gibi. 14-15 eyni tipdir. Gəlin 15-ci suala baxaq. Uzunluğu 30 cm olan MN parçası üzerinde bir B nöqtəsi qeyd olunmuştur. MN parçası çəkirik ve üzerinde bir B nöqtəsi götürür. Ortasında yox, sadece üzerinde. Ve MB'nin ortası ile diye ki, mən B'ni biraz yanda götürüyorum. Orada, ortada hiss olunması. MB'nin ortası ile diye ki, onu da ayrı rəngdən göstereyim. Burada bunun B'nin orta noktalar arasındaki mesafeni tapın tələb olunur. Bu belə bir şey. Orada tələb olunur bizden. Elə bil ki, uşaqlar x atıram. Çünkü bu nöqtə M ilə B'nin ortasıdır. MB'nin ortasıdır. Burada deyir ki, Y atıram. Çünki bu nöqtə B ilə N'in ortasıdır. Uşaqlar, mənim əllərim görünməsə də, mən rəngi qələmlərdən istifadə edirəm. Sizin de bunu canlı yayımda təqdim eləməliydim bu yazını. Ama həndəsədir, orada əsasən rəngli qələmlər mənə daha yaxındır. Ona görə istifadə elədim. Proqramda yazıram. Və uşaqlar, N'in uzunluğu 30 cm bizə verilib.
Bu deməkdir ki, MN-də də uşaqlar x üstə x üstə y üstə y bərabərdir 30. Orada 2x üstə gəl 2y bərabərdir 30-da və 2-ni mötərizə xaricə çıxarsaq 30 böl 2 x plus y bərabərdir 15 alırıq. Və o da elə sualın cavabıdır. Yəni, sualımız əslində gördüyünüz kimi x plus y-də tələb olunan məsafə. Ona görə burada da cavab 15-dir uşaqlar. 16-17 eyni tipdir. Gəlin 17-ci suala baxaq. Və uşaqlar, növbəti suala baxaq. 17-ci suala dedim. AB parçası üzərində nöqtə götürülmüşdür. Baxın, bir dənə parça çəkirik və adı AB. Burada A qoyuruq, burada B qoyuruq. Və üzərində bir nöqtə götürülüb. Deyir ki, burada bir nöqtə, C nöqtəsi götürülür və deyilir ki, alınan hissələrdən birinin uzunluğu digərinin uzunluğunun 36% qədərdir. Yəni, deyir ki, biz AC-ni X qəbul etsək, BC olur 36%. AC-ni 36%, yəni X-in 36%. Yəni 0 tam %36x. Amma bu parçaların fərqi, yəni x və 0 tam %36x. Bu parçaların fərqi 64 sm olarsa, yəni biz təmrik qururuq. X çıx 0 tam %36x bərabərdir 64 və bu təmriyi həll edirik. 0 tam %64x bərabərdir 64 və 64 böl 0 tam %64x bərabərdir 100 alırıq. Amma, orada bizdən tələb olunur AB-nin uzunluğu. Yəni, gördüyünüz kimi AB iki hissədən ibarətdir. Hissələrdən biri X, amma digəri 0 tam %36X-də. Ona görə biz onları topluyuruq. X-in yerinə 100 qoysaq, 100 üstə gəl 36 bərabərdir. AB-nin uzunluğunu 136 alırıq. 18-19 çox maraqlıdır uşaqlar. 19-cu sual da gələ bilər bu il. Deyilir ki, uzunluğu A santimetr olan parça, uzunluğu A olan parça, bir dənə parça çəkirik və onun uzunluğunu A-dır deyə belə bir formada özüm üçün onu da qeyd edirik. Və o 4 bərabər hissəyə bölünür. Belə bir ki, 1, 2, 3, 4. 4 bərabər hissəyə bölünüb. İndi adam var ki, A bölü 4 atır hissələrə. Bilirsiniz, indi baxan uşaqlar da biləcək ki, yəni uşaqlar belə təqdim edir. Yəni, A bölü 4 atır. O da olar, amma mən belə izah etmirəm. Mən tənasüb formasında təqdim edirəm. Elə daha moralı görünür. Baxın uşaqlar, 4 hissə A-dırsa, birinci və üçüncü hissələrin ortaları arasındakı məsafə, yəni buradan bura qədər olan məsafə bizdən tələb olunur x. Uşaqlar, onun tələb elədiyi parça əslində iki hissədən ibarətdir. Niyə? Çünki burada yarı-yarı var, belə orta nöqtəsidir. Yəni, burada bir bütü parça var, bir də bu yarılar. Ona görə iki yarı bir bütü, o artıq iki hissə olur. Ona görə dörd hissə A-dırsa, iki hissə x-də. Və bu yarı, bu da yarı. Oldu bir hissə, burada bir hissə, oldu iki hissə. Ona görə onun tələb etdiyi məsafə, hansı ki birinci hissə ilə üçüncü hissənin ortalar arasındakı məsafə iki hissədən ibarətdir və iki hissəyə qarşı x qoydum və çarpaz vururam. Yəni, 4x bərabərdir 2a, x bərabərdir 2a böl 4 alıram. Amma a böl 4-dən də uşaqlar ola bilər a böl 4-dən məsələyə giriş eləsin. 20-21 eyni tipdə gəlin 21-ci suala baxaq. M nöqtəsi Y parçasını şəkil özü çəkilib uşaqlar test toplumumuzda. Burada Y, burada F, burada da M var. Deyilir ki, bunu verilib uşaqlar. Deyir, Y M bölünsün, M F bərabərdir 2 böl 5. Verilib və YF bölünsün, MF tələb olunur bizdə. Tələb olunur. Və M nöqtəsi YF parçasını gördüyünüz kimi iki hissəyə ayrı və onların nisbəti 2 böl 5 bizə verilib. İndi YM-in MF-ə olan nisbəti, yəni YM 2K-dır, 2 böl 5 nisbətində MF isə 5K. Bizdən tələb olunur YF. YF uşaqlar gördüyünüz.
Dediğiniz kimi bunların cəmidir. Yəni 2K üstəgəl 5K'dır. Çünki Y hərfindən F hərfinə qədər onların cəmi deməkdir. F 7K böl, bölməni kəsr xətti ilə göstərəm. MF. YF böl MF. MF isə 5K'dır. Baxın M hərfindən F hərfinə qədər 5K'dır. Ona görə orada 7K böl 5K, 7 böl 5, 1,4 alırıq cavabda. 22-ci sualda nisbət damadı tam bənzəmir. Qoy onu göstərim uşaqlar. 22-ci suala gəlin baxaq. AB parçası A nöqtəsi. Şəkli yoxdur, gələk şəkli özümüz quraq. Məsələn, oxuya-oxuya həmişə şəkli qurmaq lazımdır. AB parçası A nöqtəsindən başlayaraq. Bax, yəni AB parçası çəkirik və burada deyir A nöqtəsindən başlayaraq C nöqtəsi ilə 4-5 nisbətində bölünüb. Yəni demək istəyir ki, AB-nin üzərində bir C nöqtəsi götürülüb və deyir ki, A-dan C-yə qədər 4K, amma C-dən B-yə qədər deyir 5K-dır. Yəni bu sizin toplumunuzda verilir. Amma D nöqtəsi isə 7 böl 2 nisbətində bölür parçanı. Deyir, burada da bir D nöqtəsi var. D nöqtəsi olsun. Nöqtəsi var. Və A-dan başlayaraq 7 2 nisbətində ayırır. Yəni A-dan D-yə qədər 7K, amma D-dən B-yə qədər 2K-dır deyilir. Və AC bərabər də 8 olarsa, CD-nin uzunluğunu tapın tələb olunur. Uşaqlar, AC gördüyünüz kimi 4K'dır və biz burada AC'nin yerine ne yazırıq? 4K yazırıq. 4K bərabərdir 8, K bərabərdir 8 böl 4K bərabərdir 2 alırıq. Ama bizden CD tələb olunur uşaqlar. CD gördüyünüz kimi burada 5K'dan 2K'na çıkmak lazımdır. CD'ni tapmaq için ayda məsələdir. Və 5K çıx 2K, o da bərabərdir 3K və K'nın qiyməti 2'dir. 3 vur 2 cavab 6'dır. O şekilde uşaqlar cevap tapırıq. İndi isə 23-cü suala gəlin baxaq. O da yaxşı sualdır. Düz xətt üzərində A, B, C, D nöqtələri ardıcıl qeyd olunmuşdur. Uşaqlar bir dənə düz xətt çəkirik və üzərində A, B, C, D nöqtələrini ardıcıllıqla ilə qeyd edirik. Deyilir ki, AC bərabərdir BD-yə və onlar 17 santimetrdir. Yəni A-dan C-yə 17, B-dən D-yə 17'dir və A-dan D-yə isə ümumilikdə deyir 23'dür. Və bizdən BC-nin uzunluğu tələb olunur, çox asandır. Burada uşaqlar biz neyini elə bil 23'dən 17 çıxırıq, qalır 6. Həmin vaxtda AB 6 olur. Gördüyünüz kimi və BC-ni isə buradan tapırıq və BC, yəni bunların ikisinin cəmi gördüyünüz kimi 17 olmalıdır. Ona görə 6 üstəgəl x bərabərdir 17, x bərabərdir 17 çıx 6, x bərabərdir 11 alırıq. Burada cavab 11 olur 23-cü sualda. Belə uşaqları davam edirik. 24-25 eyni tipdir. Gəlin 25-ci suala baxaq. Burada yenə şəkil təsvir olunub. Şəkildə deyilir ki, AC parçası CD parçasından 3 dəfə uzundur. AC CD-dən 3 dəfə uzundur. Bu deməkdir ki, mən CD-yə x atıram. AC-yə isə 3 dəfə uzundur dediyinə görə 3x atıram. B nöqtəsi isə AC-nin, B isə AD-nin ortasıdır. Uşaqlar, AD 4x-dir. Yəni bunların cəmi AD-dir. 3x üstəgəl 4x, AD olur, 3x üstəgəl x, AD olur 4x. B isə AD-nin ortasıdır. Bu deməkdir ki, A-dan B-yə 2x-dir və B-dən D-yə 2x-dir. Sual belədir. BC böl AC-ni tapın. Uşaqlar, bir dənə şəklə diqqət edin. BC-ni tapmaq üçün elə bil ki, biz 2x-dan x-ı çıxmalıyıq. Elə deyil mi? BC-ni tapmaq üçün 2x-dan x-ı çıxmalıyıq. Ona görə orada x qalır. Burada da yazıram. BC bərabərdir. 2x çıx x bərabərdir x. Bölünsün AC. AC şəkildə elə görünür. A-dan C-yə qədər 3x-dir gördüyünüz kimi burada. AC 3x-dir A-dan C-yə qədər. Ona görə x böl 3x, yəni onu kəsr xətti ilə göstərim, nöqtəli bölməni. Və orada 1 böl 3 qalır cavabda uşaqlar ilə. 26-27 indi isə onlardan birinə baxaq. Və davam edirik uşaqlar. Hansı nömrəni dedim? 26-27-də qalmışdım, bilirəm. 27-ci suala gəlin baxaq. Yeni tipdilər. Yo, deyəsən onu göstərdim mən.
Burada kalıp. Hə, 25 göstermişim son. O indi 27'ye bak. Uşaklar şekil təsvir olunub. Toplumuzda. Belə. Deyilir ki, BC parçası CD parçasından 3 dəfə uzundur. BC CD'den 3 dəfə uzundur. Elə bir CDX'de. Ama BC isə CD'den 3 dəfə uzundur dediyinə görə 3X'de. Və AB isə BC'den 2 dəfə. Baxın, deyir AB BC'den 2 dəfə uzundur. Yəni AB bərabərdir BC vur 2. BC 3X olduğuna görə AB olur 3X vur 2. Yəni 6X. Belə olur. İndi isə gəlin suala cavab verək. BC böl AD nisbəti tələb olunur. BC burada B'dən C'ye kadar uşaqlar. Bir dən baxın, BC 3X'de B'dən C'ye kadar böl AD. Yəni A'dan D'ye kadar təbii ki onları toplamaq lazımdır. Bütün bu hissələri toplamaq lazımdır. Və biz bunları toplasaq 10X alırıq. Ona görə orada 3X böl 10X, 3 böl 10 alınır uşaqlar. X'lar X alınır elə bil. 3 böl 10 alınır. İndi 28-29 eyni tipdir. Yəni 29'a baxaq. Uzunluğu 50 cm. Uzunluğu 50 olan parça 3 müxtəlif hissəyə bölünüb. Bir dənə parça çəkdik və onu 3 müxtəlif hissəyə böldük. Olsun A, olsun B, olsun C. Amma ümumi uzunluğu, buradan belə göstərirəm, 50 verilib. İndi deyilir ki, ortadakı parçanın uzunluğu 18 santimetrdir. Burada B silim, yazım 18. Və sual, kənar parçaların ortaları arasındakı məsafəni tapın. Yəni A'nın ortasında C'nin ortasına qədər olan məsafəni tələb olunur. Hibik uşaqlar, bura A böl 2, burada A böl 2. Yəni A'nın ortası, yəni A böl 2. Burada da C'nin ortası, C böl 2, C böl 2. O belə bir şey. İndi bu bizdən tələb edir. Yəni bu buradan bura qədər X ilə işarə edim və yazım X bərabərdir. Aydın oldu mu? X bərabərdir. Hibir A böl 2, üstə gəl 18, üstə gəl C böl 2 bizdən tələb olunur. 2-ni orta məxrəc götürsək, burada bunları toplasaq, qalar A plus C. 18-i də təmirəm, qalsın burada. Bərabər A plus C-ni tapmaq məqsədi ilə ümumi 50-dir və ortadakı parça 18-dir deyə aynan C-nin cəmi olur. 50 çıx 18, yəni 32. Ona görə A plus C burada 32-dir. 32 bölü 2, 16 və 16 üstə gəl 18 bərabərdir 34. İndi 31-ci suala baxaq. Düz xətt üzərində olan 6 nöqtə əmələ gətirdiyi şüaların sayı parçalarının sayının neçə faizidir? 31. 120 cm uzunluqda olan parça 3 bərabər hissəyə bölünüb. Yəni 120 bölü 3, 40 olur. Sual belədir, verilmiş parçanın başlanğıc nöqtəsi ilə, yəni buradan sonuncu hissənin ortası. Sonuncu hissənin ortası bu, buradır uşaqlar. Bir sonuncu hissə budur, amma sonuncu hissənin ortası göstərdiyim nöqtədir. Yəni onlar arasındakı məsafəni tapın, tələb olunur. Uşaqlar, 120 böl 3, 40. O 3 bərabər hissəyə bölünmüşdür. Burada 40 da bölünüb 2 hissəyə, ona görə 20-20 olub. Və onun tələb elədiyi hissə elə bil olub 40, üstə gəl 40, üstə gəl 20. Gördüyünüz kimi, yəni o mənim qurduğum şəkildə təmiz görünür. Və ümumi toplam bərabərdir 100 olur. İndi isə 32-33 eyni tipdir. Gəlin 32-ci suala baxaq və düz xətt üzərində 6 nöqtə. Burada qeyd edirəm 6 nöqtə. Qeyd olunub. Yəni, n bərabərdir 6. Bayağı bu düsturları sizə demişdim. Deyilir ki, şüaların sayı, parçaların sayının neçə faizidir? Yəni, burada qeyd edirəm. Şüaların sayı, parçaların sayının neçə faizidir? Bu demək ki, şüaların sayını parçaların sayına bölüb 100%-ə vurmaq lazımdır.
gəlirin faiz nisbəti. Və şahların sayı düsturu bilirik ki, 2 vur n-dir, amma parçaların sayı n vur n minus 1 böl 2-dir. Onu bayaq sizə qeyd eləmişdim, sizin yadınıza salmışdım. Vur 100% bərabərdir. Burada n-lər ixtisar olunur. Ebi bu 2-də qalxır yuxarı, 2-yə vurulur, 4 böl n minus 1 qalır. Və n də bizə qabaqcadan verilib, n nöqtələrin sayını göstərir və biz n-in yerinə 6 qoyuruq. 6 çıx 1, 5 olur. Və 5-də 4 alınır orada. Və biz 5-də 4-ü 100%-ə vurub doğru cavabı alırıq. Burada 5 və 100 ixtisar olunur. 4 vur 20, 80% qalır cavabda. 33-cü sualda eynidir uşaqlar. İndi isə gəlin 35-ci suala baxaq. Bu da şəkil təsvir olunub toplumunuzda. Mən şəkili çəkirəm uşaqlar. Mən fikrimi tam çatdırmağa çalışıram. Sualı ekrana yerləşdirməsəm də oxuyuram burada. AB parçasında burada şərt yazıram. CK-nın KD-yə olan nisbəti 3-ün 2-yə verilib. Bir də AK-nın KD-yə olan nisbəti 7-nin 2-yə verilib. Bir də uşaqlar verilənlər arasında var ki, AC bərabərdir BD. Bərabərdir 16 cm və CB-nin uzunluğu bizdən tələb olunur. CK-nın KD-yə olan nisbəti 3-ün 2-yədir. Yəni, CK-nı mən götürürəm 3K, KD-ni götürürəm 2K və AK-nın KD-yə olan nisbəti 2K, 7 böl 2-dir. Onda elə AK-nı mən 7K götürürəm, çünki onların nisbətlərinin də 7 böl 2 olması üçün AK 7K, KD zaten elə 2K'dı. Sizin ayrı nisbətlərdir, amma elə onu elə saxladım. AK bölü KD 7 bölü 2'dir. Ona görə AK'ya 7K qoydum. Gördüyünüz kimi. Və AC bərabərdir BD'ye verilib. Yəni BD 16. AC də 16. İndi biz neyiniriyik uşaqlar? Baxın. Burada 16 ilə 3K-nı toplayıb 7K-ya ayda məsələdir, bərabər eləyirik. Yəni o görünür, hissələrin cəmi bərabərdir 7K ümumi parçaya. Və 7K çıx 3K, 4K bərabərdir 16K, bərabərdir 16 böl 4K bərabərdir 4 olur. İndi orada CB tələb olunur, yəni C-dən B-yə qədər olan hissə tələb olunur bizdən. CB gördüyünüz kimi ibarətdir 3 hissədən. Biri CK-dır, burada qoy yazın CK üstə gəlim. Biri KD-dir, biri də DB-dir. CK 3K-da gördüyünüz kimi şəklə baxın. KD 2K-dır və DB isə 16-dır. Və 3K üstə 2K 5K olur. 5K üstə gəl 16 qalır. Və biz artıq 5K-nı ilə tapmışıq uşaqlar. 5K üstə gəl 16 və K-nı biz 4 almışıq. K-nı yerinə 4 qoysa 5 vur 4 üstə gəl 16, 36 alınır. Ona görə 35-ci sualda 36 doğru cavab olur. İndi uşaqlar 36-37 qalıb onlardan da bir dənə baxaq. Yəni mövzu ibarətdə 39 sualdan. Mən hamısını bir videoya yerləşdirməyim. Ayrı-ayrı videoları yerləşdirib kanala qoyaram. İndi 36-cı suala baxaq. Uzunluğu 30 cm olan parça 3 hissəyə ayrılıb. Yəni belə parça çəkirik və üzərində belə bu formada 30 cm qeyd edirik. Və parça 3 nisbətdə ayrılıb. Yəni belə ayrılıb. Və nisbət verilib bizə belə 2, 3, 5 nisbətində ayrılıb deyir. Bu deməkdir ki, hissələrdən birini 2K, birini 3K, birini isə 5K qəbul edirik. Və birinci parçanın sonu ilə sual qalsın hələ. Birinci bunu icra eləyək. Yəni, biz neyini uşaqlar? Yəni, bunları toplayıb, bərabər eləyək 30-a ilk öncə. K bərabərdir 30 və K bərabərdir 30 böl 13 alırıq. İndi isə gəlin sualı oxuyaq. 36-cı sualda deyilir ki, birinci parçanın sonu ilə birinci parçanın sonu bax buradır. Buradan üçüncü parçanın ortası. Bunun ortası. Buradan bura qədər olan məsafə tələb olunur bizdən. İndi bu isə 3K'dır. 3K üstə gəl.
Ama burada belə 5K'nın yarısı. 5K bölü 2, o 5K'nın ortasıdır. Ona göre 5K bölü 2 yazıram ve K'nın yerine 3 koyup sualı cevaplandırırım. Olur 7 onda 5 ve toplam 9 üstte gel 7 onda 5 orada alınır 16 tam onda 5. İndi ise videomuzun sonuncu sualına geri çatdır. Yani mevzu 39 sualıydı. Yine şekil var toplumumuzda. Şekil çektim de deyilir ki AB parçası üzerinde C nöqtəsi onu A nöqtəsindən başlayarak 2 böl 5 nisbətində ayırır. AB parçasını 2 böl 5 nisbətində ayırır. Yəni A'dan C'ye kadar 2K ama C'den B'ye kadar deyir 5K'dır. Ve AB parçası her iki taraftan 10 santimetre artırılarsa. Yani 10 santimetre artırılarsa onda MC böl CK beraber de 3 böl 5 olarak deyilir. Ve AB'nin uzunluğunu tapın. Bəli, əziz şagirdler, devam edirik. Belə idi məsələnin şərti. AB parçası her iki tərəfdən 10 santimetre artırılırsa, elə bil bu belə. 10 santimetre A'dan parçanın, elə bil 10 santimetre o yana, 10 santimetre de bu yana. Belə. İndi görün nə deyir, deyir MC'nin, yəni M'dən C'ye kadar. Uşaqlar, M'dən C'ye kadar baxın, 10 üstü gəl 2K'dır. Böl, CK. Bölməni, mən nöqtəli bölməni kəsr hattı ilə göstereyim. CK, yəni ki, MC, daha doğrusu MC böl CK beraber de 3 böl 5 nisbətində olar. Hə, elə bil ki, bu uzadılır. MC böl CK. MC 10 plus 2K'dır. Ama CK ise bak 5K üstü gəl 10'dur. Beraber de 3 böl 5 olar. Belə. Sonra buradan çarpaz vursa olur 50 üstü gəl 10K beraberdir 15 üstü gəl 30, 15K üstü gəl 30 ve orada ne olur 5K beraberdir 50 çıx 30 20K beraberdir 20 bölü 5K beraberdir 4 alırıq ve AB parçasının uzunluğu tələb olunur. Burada yuxarıda yazıram AB gördüyünüz gibi bunların cəmidir yani 2K üstü gəl 5K'dır ve 7K, o ise K'nı biz artık 4 almışız. 7 vur 4, cevap 28 olur. Şuralar bu kadar videomuzu sonlandırdık. Ve birinci mevzu sona çıkmıştır. 39 sualdan da diğer mevzuları da mütləq ardıcıl yerleştireceğim kanala. Mütləq. Sağ olun şahlar.